Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əliyev elan etdi ki, Qarabağ regionunda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır və biz onların həyatını necə qaydaya salacağımızı heç bir beynəlxalq oyunçu ilə müzakirə etməyəcəyik. AS Avropa Birliyi AXKOM xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərmanlı deyib. O fikirlərinə belə davam edir. Prezident Xankəndidəki ermənilərlə bağlı bu mövqeyi dəfələrlə dilə gətirib indi yenidən xatırlatması, xüsusilə heç bir beynəlxalq oyunçu ilə müzakirə etməyəcəyi kontekstində vurgulaması səbəbsiz deyil. Ermənistan Bakı və Xankəndi formatını dilə gətirir və proseslər göstərir ki, bu qondarma format ideyası təkcə İrəvanın yox, həm də Bakıya təzyiq kartı kimi istifadə etmək istəyənlərin ideyasıdır. Bu fikirlər.